Salam, hər vaxtınız xeyir olsun. Əziz kanal izləyiciləri və əziz 11-cilər. Bildiyimiz kimi bugün 1 iyun birinci qruplar üzrə blok imtahanı keçirildi və həmin imtahanın riyaziyyat suallarının izahını sizinlə paylaşacağım. Başlayaq birinci sualla. Birinci sualda yazıb ki, müsbət hədli A-ın ədədi silsiləsində A1 plus A12 plus A13 bərabərdir. A1 vurulsun A12 olarsa, silsilənin ilk 21 həddinin cəmini tapın. Ədədi silsilədə bilirəm ki, ortada duran hədd ondan eyni uzaqlıqda yerləşən hədlərin ədədi ortasına bərabər olur. Mən ona görə də A1 plus A13 cəminin yerinə 2 dənə A12 yaza bilərəm. 2 A12 yaza bilərik. Və daha sonra yuxarıda nəzərə alsaq olacaq 2A12 üzərinə gəl 12-ci həddi bərabər olmalıdır 11-ci hədd vurulsun 12-ci hədd. Buradan 3A12'miz bərabər olur A11 vurulsun A12'yə. Daha sonra bərabərliyin hər iki tərəfini A12 yəni 12-ci həddə bölsək, buradan 11-ci həddin 3 olduğunu taparım. 11-ci həddi 3 tapdığımıza görə ilk 21 həddin cəmini isə, yəni S21-in düsturunu yazsaq, olacaq A1 plus A21 bölünsün 2 vurulsun 21. Və birinci hədlə 21-ci həddin ədədi ortası bizə elə 11-ci həddi verir. Mən ona görə bunun yerinə A11 yazsam və vurulsun 21. Cavabımız olacaq 3 vurulsun 21, 63. Y variantı. Baxaq ikinci suala. İkinci sualda yazıb ki, limit x yaxınlaşanda sonsuzluğa, sürətli yazıb ki, kök altında x çıxılsın 4x bölünsün 2x plus 1 limitini hesablayın. Burada x'in yerinə sonsuzluq qoyanda sonsuzluq bölünsün sonsuzluq şəklində qeyri-müəyyənlik halı alınır. Və mən bu şəkildə limitləri hesablayarkən sürətin və məxrəcin x-ə bölə bilərəm. Olacaq limit x yaxınlaşanda sonsuzluğa, kök altında x bölünsün x, çıxılsın 4x bölünsün x və bölünsün məxrəcdə də 2x bölünsün x üzərinə gəl 1 bölünsün x şəklində yaza bilərəm. Kök altında x bölünsün x-in limiti 0-a bərabər olur. Mənfi 4x x-ə böləndə mənfi 4 olur və məxrəcdə 1 bölü x-in limiti 0, 2x-i də x-ə böləndə 2 olur. Və mənfi 4-ün 2-yə nisbəti cavabımız olur mənfi 2, C variantı. Davam eləyək 3-cü sualına. 3-cü sualda yazıb ki, ABC üçbucağında bucaq A-nın bucaq B-yə nisbəti 1-in 2-yədir. Belə hər hansı bir ABC üçbucağı çəkərəm burada. Bu bizim ABC üçbucağımız olsun. A bucağına 1K, B bucağına da 2K deyə bilərik. Və mənə deyir ki, BC tərəfinin AC tərəfinə nisbəti 5 böl 6 nisbətindədir. BC tərəfinin AC tərəfinə nisbəti. İndi BC tərəfinə mən 5Y, AC tərəfinə isə 6Y yaza bilərəm. Və məndən istəyir ki, kosinus bucaq A-nı istəyir. Yəni, bucaq A-nın kosinüsünü istəyir. Kosinus bucaq A bərabərdir sual işarəsi. Biz bu üç bucağa sinuslar teoremini tətbiq eləsək, sinuslar teoreminə görə hər bir tərəfin onun qarşısında duran bucağın sinusuna nisbəti bir-birinə bərabər olmalıdır. Ona görə yazacağım ki, 5y-in sinus k-ya olan nisbəti bərabər olmalıdır 6y-in sinus 2k-ya olan nisbətinə. Çarpaz vurub tənasüb kimi həll etsək, əvvəlcə buradan y-ləri ixtisar apara bilərəm mən. 5 sinus 2k'mız bərabər olur 6 dənə sinus k-ya. Daha sonra mən sinus 2k'nın sinus 2 alfanın açılış şəklini yazsam, olacaq 5 vurulsun 2 sinus k vurulsun kosinus k şəklində yaza bilərəm. Bu bərabər olmalıdır 6 sinus k-ya. Və bərabərliyin hər iki tərəfini sinus k-ya bölsək, buradan 10 kosinus k-nın 6-ya bərabər olduğunu alıram. Və kosinus k ifadəsinin qiymətini tapsaq, 6 bölünsün 10, yəni 0,6 olacaqdır. Məndən elə A bucağı, yəni K bucağının kosinüsünü istəyirdi. Cavabımız olur 0,6 B variantı. Davam eləyək 4-cü sualla. 4-cü sualda yazıb ki, y bərabərdir fx funksiyasının qrafiki verilmişdir. F 4 çıxılsın 3x kvadrat bərabərdir 0 tənliyinin neçə müxtəlif həqiqi kökü var? Test toplusunda da buna aid bir sual var. Deməli, mən görürəm ki, funksiyanın qrafikindən görürəm ki, bu funksiya x-in 2 qiymətində 0-a bərabər olub. Bir mənfi 5 qiymətində, bir də 4 qiymətində. Ona görə də mən burada argumenti, yəni 4 çıxılsın 3x kvadratını bir dəfə mənfi 5-ə bərabərləşdirəcəm.
Buradan 3x kvadratının 9'a bərabər olduğunu alıram. X kvadratımız bərabər olur 3'ə və x-in müsbət və mənfi kök 3 qiymətlərini tapıram. Və digər tərəfdən 4 çıxılsın 3x kvadrat arqumentini 4'ə bərabərləşdirirəm. Buradan 3x kvadratının 0'a bərabər olduğunu alıram. X-imiz də bərabər olur 0'a. Deməli, x-in 3 dənə müxtəlif həqiqi kökündə bu tənliyin kökü var. Sonra 5-ci suala baxaq. 5-ci sualda yazıblar ki, 2 kosinus x plus 10 dərəcə çıxılsın sinus 100 dərəcə plus x bərabərdir 0 tənliyini həll edin. Buradan yazarıq ki, deməli mən bunu 2 kosinus x plus 10 dərəcəni olduğu kimi saxlayaram. Daha sonra çıxılsın sinus bu 100 dərəcəni pi bölünsün 2, yəni 90 plus 10 kimi yazanda olur pi bölünsün 2 plus 10 dərəcə plus x şəklində yaza bilirəm. Bərabər olmalıdır 0'a. Buradan 2 kosinus x plus 10 dərəcə çıxılsın pi bölünsün 2-də, yəni pi bölünsün 2-nin tam misillərində ad dəyişir, sinus kosinusa çevrilir və pi bölünsün 2-nin üzərinə müəyyən bir alfa bucağı gələndə ikinci rübə düşür. İkinci rübədə sinus müsbət olduğuna görə olacaq çıxılsın kosinus 10 dərəcə plus x bərabər olmalıdır 0'a. 2 kosinus x plus 10'dan kosinus 10 plus x çıxanda alınır ki, kosinus 10 dərəcə plus x bərabər olmalıdır 0'a. Bu da kosinusun 0'a bərabər olduğu hal xüsusi haldır. 10 dərəcə plus x bərabər olmalıdır. Kosinus 0'ı pi bölünsün 2 plus pi k. Yəni 180 k da yaza bilərik, n də yaza bilərik. Bu şəkildə yazaq. Buradan da x-imiz bərabər olacaq. 10 dərəcəni sağa keçirəndə olur 80 dərəcə, üzərinə gəl 180 n. Burada n də daxildir tam ədədlər çoxluğuna. Cavabımız olur burada D variantı. Davam edək 6-cı sualına. 6-cı sualda yazıb ki, cədvəldə fənlər üzrə kitabların sayı verilmişdir. Hər fənn üzrə kitabların müxtəlif olduğunu bilərək, eyni fənnə aid kitablar yan-yana olmaq şərti ilə bütün kitabları rəfə neçə üsulla düzmək olar? Burada biz deməli, Azərbaycan dili kitablarının sayı 2 dənədir, riyaziyyat kitablarının sayı 3 dənə, kimya 2 dənə, coğrafiyada 1 dənədir. Mənə deyir ki, hər fənnə aid olan kitablar yan-yana olmaq şərti ilə. Yəni, Azərbaycan dili kitablarının 2 dənə olduğuna görə mən 2 dənə Azərbaycan dili kitabını yan-yana qoya bilərəm. Sonra riyaziyyat kitablarının sayı 3 dənə olduğuna görə 3 dənə riyaziyyat kitablarını yan-yana qoya bilərəm. Kimya kitablarının sayı da 2 dənə olduğuna görə 2 dənə kimya kitabını yan-yana qoya bilərəm. Və coğrafiya kitablarının sayı isə 1 dənə olduğuna görə 1 dənə də coğrafiya kitablarını qoya bilərəm. İndi bunlara hər birinə mən bir kitab kimi baxıram. Çünki bu Azərbaycan dili kitabları bu 2 dənə bir-birindən ayrılmır. Həmçinin bu 3 dənə riyaziyyat kitabını da mən bir-birindən ayıra bilmərəm. Ümumi burada 4 faktorial bunlar öz aralarında yer dəyişmə edilə bilir. Və əlavə olaraq bu Azərbaycan dili kitabları öz aralarında da, yəni 2 dənə kitab da öz arasında yer dəyişmə edilə bilər. 2 faktorial. Həmçinin riyaziyyat kitabları da öz aralarında 3 dənə olduğuna görə 3 faktorial qədər yer dəyişmə edilə bilər. Kimya kitabları 2 faktorial və coğrafiya kitabı da 1 faktorial yer dəyişmə edilə bilər. Hesablasaq olacaq 24 vurulsun 2 vurulsun 6 vurulsun 2 vurulsun 1. O da olur 24 vur 24 576. Deməli 576 üsulla bunu rəfə düzmək olar. 7-ci suala baxaq. Yazıb ki, A, B, C ədədləri müsbət ədədlərdir. Bərabərsizliklərdən hansı doğrudur? Bunların hər üçü müsbət ədəd olduğuna görə mən deyir ki, A bölünsün -1, A bölünsün -1 bərabərdir B bölünsün -3, o da bərabərdir C bölünsün -2-yə. Deyir ki, bu bərabərsizliklərdən hansı doğrudur? Məsələn, -1, -3, -2 üçün əkov -6-ya bərabərdir. Bunlar üçün əkov neçədir? -6-ya bərabərdir. Məsələn, A-nı mən müsbət 6, B-ni 18, C-ni də 12 götürə bilərəm. Bunların nisbəti həqiqətində bir-birinə bərabər olur. 6-nın -1-ə nisbəti -6, 18-in -3-ə nisbəti yenə -6 və 12-nin də -2-ə nisbəti yenə -6 olur. Və bu ABC ədədlər arasında müqayisə işləri aparsaq, görərik ki, burada B böyükdür C-dən, o da böyükdür A-dan. Deməli, cavabımız olur burada C variantı. Daha sonra 8-ci suala baxaq. 8-ci sualda yazıb ki, x kvadrat üzərinə gəl 10x çıxılsın y kvadrat bərabərdir 4y çıxılsın 21 olarsa x plus y cəmini tapın. Mən burada nə edəcəm? Bunu biz belə eləyək.
buradan biz x kvadrat plus 10x'i bərabərliyin sol tərəfində saxlayaraq x kvadrat üzərinə gəl 10x. Bu mənfi y kvadratını keçirərəm sağ tərəfə, olacaq y kvadrat üstə gəl 4y çıxılsın 21. Bu x kvadrat plus 10x ifadəsini x plus 5'in kvadratı kimi yaza bilərəm, amma çıxılsın 25 də yazmalıyıq. Bərabərdir, bərabərliyin sağ tərəfində də bunu da y plus 2'nin kvadratı kimi yazacağım, amma çıx 4 də olur, çıxılsın 25. Mənfi 25'lər buradan islah edəndən sonra x plus 5'in kvadratı bərabər olur y plus 2'nin kvadratına. Y plus 2'nin kvadratı ifadəsini sola keçirsəm, x plus 5'in kvadratı çıxılsın y plus 2'nin kvadratı bərabər olmalıdır 0'a. Bu da x plus 5 çıxılsın y çıxılsın 2 və x plus 5 plus y plus 2 şəklində vurğulara ayrılır, bərabər də 0 olur. Birinci mötərizənin içərisində eləyir x çıxılsın y plus 3 vurulsun, ikinci mötərizənin içərisində olur x plus y plus 7 bərabərdir 0. Hasilin 0 olması üçün vurğuları ayrı-ayrılıqda 0 götürməliyik. Burada x çıxılsın y plus 3 bərabərdir 0 götürürük və x plus y plus 7 cəmində 0 götürürük. Və buradan x çıxılsın y fərqini mənfi 3 olduğunu tapırıq. X plus y cəmində mənfi 7 olduğunu tapırıq. Məndən x plus y cəmini soruşduğuna görə cavabımız olur mənfi 7 A variantı. Daha sonra davam eləyək 9-cu sualına. 9-cu sualda yazıb ki 7 vurulsun 49 üstü x üzərinə gəl 5 vurulsun 14 üstü x bərabərdir 2 vurulsun 4 üstü x tənliyini həll edin. Mən buradan 7 vurulsun bu 49 üstü x'i yazaram 7'nin kvadratı üstü x. Üzərinə gəl 5 vurulsun bu 14 üstü x'i də yazacağım ki 2 üstü x vurulsun 7 üstü x şəklində bərabərdir. 2 vurulsun sağ tərəfdə də 4 üstü x'i 2'nin kvadratı üstü x kimi yazaram. Buradan alınır ki 7 vurulsun 7 üstü 2x üzərinə gəl 5 vurulsun 2 üstü x vurulsun 7 üstü x bərabərdir olur 2 vurulsun 2 üstü 2x şəklində. Mən buradan indi bərabərliyin sol tərəfindən nə edə bilərik? Buradan 7 üstü x'i biz mötərizə xaricinə çıxara bilərik. 7 üstü x'i. 7 üstü x'i mötərizə xaricinə çıxaranda olur 7 vurulsun 7 üstü x üzərinə gəl 5 vurulsun 2 üstü x bərabər olmalıdır nəyə? 2 vurulsun 2 üstü 2x'e. Daha sonra mən buradan 7 üstü x'e biz əvəz etmə eləyərik. 7 üstü x'e bir t əvəzləməsi verərəm və 2 üstü x'e də bir m əvəzləməsi eləyə bilərik. Burada gətirib yerinə qoysam olacaq t vurulsun 7t üzərinə gəl 5 vurulsun m bərabərdir 2 vurulsun m kvadrat. 2 vurulsun m kvadrat. Buradan alınır ki vurub açanda 7t kvadrat üzərinə gəl 5mt bərabərdir 2m kvadratına. Belə bir bərabərlik alırıq. Buradan sonra mən bu 2m kvadratını keçirərəm sol tərəfə olacaq 7t kvadrat üzərinə gəl 5mt çıxılsın 2m kvadrat bərabər olmalıdır 0'a. Bunu da necə həll edərik? Bunda bu 5mt-ni yazacağım 7t kvadrat üzərinə gəl bunu 7mt çıxılsın 2mt şəklində və çıxılsın 2m kvadrat bərabərdir 0. 7t kvadratı ilə 7mt-ni qruplaşdırıb 7t-ni mötərizə xaricinə çıxaranda olur 7t vurulsun t plus m. Daha sonra buradan mənfi 2m'i də çıxaranda olur nə? T plus m. Bərabər olmalıdır 0'a. Buradan indi t plus m'i ikinci dəfə orta vurur ki mötərizə xaricinə çıxaranda olur t plus m vurulsun 7t çıxılsın 2m bərabərdir 0'a. T'miz bir dəfə t plus m'i bir dəfə 0'a bərabərləşdirəndə t'miz bərabər olur mənfi m'ə. Bir dəfə də 7t çıx 2m'i bərabərləşdirəndə 0'a buradan 7t'nin 2m olduğunu alırıq. Amma mən t'miz mənfi m'ə bərabər ola bilməz. Çünki hər ikisi üstü funksiyadır. Üstü funksiyanın qiyməti mənfi qiymət ala bilməz. Ona görə 7t bərabərdir 2m'dən istifadə edirik. 7t bərabər olmalıdır 2 üstü m'ə. Yəni 7t bərabər olmalıdır 2m'ə daha doğrusu. Bundan istifadə edirik. Burada yerinə qoysaq 7t'miz olacaq 7 vurulsun 7 üstü x bərabərdir 2 vurulsun 2 üstü x'ə. 7 vurulsun 7 üstü x bərabər olmalıdır 2 vurulsun 2 üstü x bərabərliyini alırıq. 7'ni 7 üstü x'ə vuranda olacaq 7 üstü x plus 1 bərabər olmalıdır 2 üstü x plus 1'ə.
Bu da yalnız qüvvət üstlərinin sıfıra bərabər olduğu halda doğru olacaq. X plus 1-i sıfıra bölüşdürəndə x-i tapırıq ki, mənfi 1-imiş. Cavabımız olur burada C variantı. Daha sonra davam eləyək 10-cu sualla. Perimetrlər nisbəti P1 böl P2 yazıb ki, 2-nin 1-ədir. Məndən soruşur ki, S1 bölünsün S2. Yəni, sahələr nisbətini istəyir. Bu, oxşarlıq qaydasına görə bilirik ki, uyğun oxşar üçbucaqların perimetrlər nisbətinin kvadratı sahələr nisbətinə bərabər olur. Olacaq 4 bölünsün 1 Y variantı. Daha sonra davam eləyək 11-ci sualla. 11-ci sualda yazıb ki, katetləri 8 kök 2 olan bərabər yanlı düzbucaqlı ABC üçbucağında, yəni katetləri burada 8 kök 2-dir, AC kateti də 8 kök 2-dir. Müstəvisi üzərində olmayan S nöqtəsindən üçbucağın təpələrinə qədər məsafə 10 sm olarsa, yəni baxın, bunlar 10 sm, 10 sm-dir. Həm SB, həm SC, həm də SA 10 sm-dir. Məndən nəyi soruşur? S nöqtəsindən AB hipotenuzuna qədər çəkilən məsafəni, bu məsafəni istəyir. Baxın, SO məsafəsini istəyir. Bunu tapmalıyıq. Bunu da necə taparıq biz? Bunlar 10'dur. Deməli, burada 10'dur. Bura 8 kök altında 2'dir. Buradan biz belə bir gəlin hündürlük çəkək. Buna bir hündürlük belə çəkək. Bu hündürlük çəkməyə ehtiyac yoxdur burada. Əgər katetlər 8 kök 2, 8 kök 2 isə, deməli ABC üçbucağının AB hipotenuzu olur 16 sm. Buranı 16 sm tapırıq. Sonra baxın, bu üçbucağı buradan çəksək burada S, A, B üçbucağı. Bunun yan tərəfləri 10, 10'dur. Burada 16'dır. Məndən baxın, bu hündürlük istəyir. Buradan belə bir hündürlük çəkiblər, bu hündürlük istəyir. Bərabər yanlı üçbucağı olduğuna görə təpədən çəkilən hündürlük bunu median olur. Yəni qarşı tərəfi yaraya bilir. 8, 8 olacaq. Pifaqor teoreminə görə x-imiz bərabər olur 6 sm. Cavab olur burada D variantı. Daha sonra 12-ci suala baxaq. Yazıb ki, B çoxluğu A çoxluğunun alt çoxluğudur. Yəni şəkil olaraq təsvirləsə, B çoxluğu A çoxluğunun daxilində yerləşir. B çoxluğunun elementləri 2, 5-dir. Deyir ki, A-nın B-dən fərqi isə 1, 3, 4-dür. 1, 3, 4. Məndən A çoxluğunu istəyir. A çoxluğu bunların bütün elementləri olacaqdır. Yəni 1, 2, 3, 4, 5. Cavab olur burada Y variantı. Daha sonra 13-cü suala baxaq. Fx funksiyasının qrafikinə x0 bərabərdir 5 nöqtə olan nöqtədə çəkilmiş toxunanın tənliyi 7x çıxılsın 3-dür. F5 üzərinə gəl, F törəmə 5-in cəmini istəyir. Biz toxunanın tənliyi bilirik ki, x0 üzərinə gəl, F törəmə x0 vurulsun, x çıxılsın x0 şəklindədir. Bu bərabərdir 7x çıxılsın 3-ə. Və həmçinin bilirik ki, F törəmə x0 mənə həmin F törəmə x0'mız, yəni F törəmə 5'dir. Gətirib indi burada yerinə qoysaq, F5 olacaq F5. Üzərinə gəl, F törəmə 5 vurulsun x çıxılsın 5. Bərabər olmalıdır bu nə? 7x çıxılsın 3'ə. Buradan alınır ki, F5 üzərinə gəl, F törəmə 5 x çıxılsın 5 dənə F törəmə 5 bərabər olmalıdır 7x çıxılsın 3'ə. Buradan görürəm ki, x-lər bərabər olmalıdır. Yəni x-in əmsalları bərabər olmalıdır. Ona görə F törəmə 5'in ilə 7 olduğunu tapırıq. F törəmə 5'imiz 7'dir. Daha sonra F5 ilə 5 dənə F törəmə 5'in fərqi də ki, sərbəstdir. Yəni 3'ə bərabər olmalıdır. Buradan F5 çıxılsın. F törəmə 5'in qiymətini 7 tapmışam. 5 vur 7 bərabər olur 3'ə. Və buradan F5'in də qiymətini 38 tapırıq. Məndən bunların cəmini isə 38'in üzərinə 7 gələndə bizə dəqiqə F5'i tapdıq ki, biz F törəmə 5 istəyir. 5 dəfə 7, 35. Üzərinə 8 gəndə burada uşaqlar diqqətsizlik də biz mənfi 3-dür. Burada müsbət yazmışam. Mənfi 3-ə bərabər olur. F5'imiz də bərabər olur 32'yə. Və bizdən bunların cəmini istədiyinə 32 plus 7 cavabımız olur 39. Daha sonra baxaq 14-cü suala. Yazıb ki, ədəd elə 3 natural ədədin cəmindən ibarətdir ki, onlardan birincisi 57-yə, ikincisi 24-ə, üçüncüsü 19-a tam bölünür. Alınan qismətlər bərabərdir. Verilmiş ədədin axırıncı rəqəmini tapın. Deməli, 3 dənə ədəd götürəm mən. Birinci, ikinci və üçüncü ədədlər. Verilmiş ədədin axırıncı rəqəmi. Deməli, x, y, z olsun. Deyir ki, birincisi 57-yə, x bölü 57, ikincisi 24-ə və üçüncü də
19-a tam bölünür və alınan qismətlər bir-birinə bərabərdir. Bu qismətlər bir-birinə bərabərdir. Verilmiş ədədin deyir ki, axırıncı rəqəmini tapın. Verilmiş ədəd bunların cəminə bərabərdir. Yəni x plus y plus z cəminə bərabərdir. Bu qismətə bir t desək, x-imiz bərabər olur 57 t-yə, z-imiz bərabər olur 24 t-yə, z-imiz də, daha doğrusu y-imiz bərabər olur 24 t-yə, z-imiz də bərabər olur 19 t-yə. Bunların cəmi olur neçə? 57 üzərinə gəl 24. 81, o da 19, 90 t olur. 90 t olacaq və t-nin nə olmasından asılı olmayaraq bu ədədin sonuncu rəqəmi həmişə 0 olacaq. Cavabımız B variantı olur. 15-ci suala baxaq. Yazır ki, bu ifadənin qiymətini tapın. Kökdə 5 çıxılsın. Yazır ki, modulda kökdə 5 çıxılsın 2,3 üzərinə gəl modulda kökdə 5 çıxılsın 2,2. Mən əvvəlcə hər iki modul daxili ifadənin işarəsini müəyyənləşdirməliyəm. 2,3-ün kvadratı, deməli 2,3-ü 2,3-ə vuranda olur neçə? 69, 46. 5-i keçir. Ona görə mənfi olur. Bunu mən moduldan əks işarə ilə çıxarmalıyam. Olacaq 2,3 çıxılsın kökdə 5. Mötərizəyə alaq bunu. Üzərinə gəl. İkinci modul daxili ifadənin qiyməti isə müsbət olduğuna görə onu isə olduğu kimi çıxaracam. Və mötərizələri açandan sonra kökdə 5-lərin istak getdiyini görürəm. 2,3-dən də 2,2 çıxanda cavabımız olur 0,1 D variantı. Baxaq 16-cı suala. 16-cı sualda deyir ki, B 5-dən böyük bərabər olarsa bu ifadəni sadələşdirin. Bu ifadəni sadələşdirmək lazımdır. B 5-dən böyük bərabərdir. Yazıb ki, kök altında B çıxılsın kök altında B plus B çıxılsın 20 B kök altında. İfadəsini sadələşdirin. Burada B-imiz elə yalnız 5 qiymətini ala bilir. Çünki məsələn 5-dən böyük 6 yerinə qoyanda bu kök altı ifadə mənfi qiymət alır. Mənfi qiymət alır. Ona görə B-nin 5 qiymətini yerinə qoyub hesablayarıq. Olacaq kökdə 5 çıxılsın kök altında 5 plus 5 çıxılsın kök altında 20 vurulsun 5. Bu ifadənin qiymətini hesablayarıq. Olacaq kök altında 5 çıxılsın kök altında 10 çıxılsın 10. Bu da bərabər olur kökdə 5 çıxılsın 0. Cavabımız olur kök altında 5 Y variantı. 17-ci suala baxaq. Bu çevrələrin mərkəzləri arasındakı məsafəni tapın. Birinci çevrənin mərkəzinin koordinatları 3, 1-dir. İkinci çevrənin mərkəzinin koordinatları isə -3, 1-dir. Bunlar arasındakı məsafəni tapmaq üçün kök altında -3 çıx 3-ün kvadratı üzərinə gəl 1 çıxılsın 1-in kvadratı. O da olur -6-nın kvadratı kök altında 36. Bundan da kök 6 çıxır. Cavabımız olur burada B variantı. 18-ci suala baxaq. Tərəfləri 24, 25 və 7 olan üçbucağın kiçik hündürlüyünü tapın. Tərəfləri 24, 25, 7-dir. 24, 25, 7. Biz bilirik ki, üçbucaqda kiçik hündürlük böyük tərəfə çəkilən hündürlükdür. Bizdən baxın, bu hündürlüyü istəyir. Bu hündürlüyün uzunluğunu istəyir. Bu hündürlüyü. Mən bu üçbucağın tərəflərinin ölçülərini bilirəm ki, bu düzbucaqlı üçbucaqdır. Ona görə üçbucağımızı biraz düzbucaqlı üçbucağa oxşar şəkildə çəkək. Çünki 7-nin kvadratı 49, üstəgəl 24-ün kvadratı 576 olur 625. Daha doğrusu 596. Buradan 7 buradır, 24 buradır, 25 də buradır. Məndən baxın bu hündürlüyün uzunluğunu istəyir. Bunun da tapılma düsturu var. H bərabərdir 24 vur 7 bölünsün 25 düsturundan hesablanacaq. 24-ü 7-yə vuranda olur 168. 168 bölünsün 25. 168-i 25-ə böləndə 6 tam 25-də 150, 18 olur. Bu da nə deməkdir? 6 tam %72 cm olur. Cavabımız D variantı. 19-cu sualda qeyd bərabərdir 2x funksiyasının qrafikinin 0,1 parçasındakı hissəsinin abscis oxu ətrafında fırlanmasından hansı fiqur alınır deyir. 2x funksiyasının qrafiki koordinat başlanğıcından keçən bu şəkildə bir qrafikdir. 0,1 nöqtəsi də 0 buradadır, bir də tutaq ki olsun burada. Yine bunu abscis oxu üzrə ətrafında fırlatdıqda burada belə bir fiqur alınır və bizdən bu fiqurun adını soruşur. Bu fiqur konusdur. Cavab olur C variantı. 20-ci suala baxaq. Yazıb ki, y bərabərdir 3 sinus x çıxılsın 2 kosinus x funksiyasının ala biləcəyi natural qiymətlərin cəmini tapın. Bunun ən kiçik qiyməti mənfi kök altında a kvadrat plus b kvadrat. Ən böyük qiymət isə kök altında a kvadrat plus b kvadratla tapılır. Olur kök altında 3-ün kvadratı üzərinə gəl mənfi 2-nin kvadratı ilə kök altında 3-ün kvadratı üzərinə gəl mənfi 2-nin kvadratı arasında yerləşəcək.
Bu da olur neçə? Mənfi kök 13 ilə müsbət kök 13 arasında. Bunun ala biləcəyi natural qiymətlər də 1-dir, 2-dir, 3-dür. Cəmin soruşur, cavabımız olur A variantı. 21-ci suala baxaq. Təzə meyvə qurudulduqda kütləsinin 80%-ni itirir. 32 kiloqram quru meyvə almaq üçün nə qədər təzə meyvə götürmək lazımdır? X kiloqram, X-dən çıxacam X-in 80%-ni, bərabərləşdirəcəm 32 kiloqramı. 32. Buradan 0,2 X-imiz bərabər olur 32-yə. X-i də tapsaq cavabımız olur 32 vurulsun 2-də 10. Yəni 160 kiloqram. Deməli 160 kiloqram təzə meyvə götürsək, ondan 32 kiloqram quru meyvə alınacaq. İbtidai funksiyasının deyir ki, ümumi şəklini yazın. Əvvəlcə gəlin bunun düz xəttin təhlilini yazaq. Y bərabərdir kx plus 5 şəklindədir. Y oxunu 1 nöqtəsinə kəsdiyinə görə deməli bizim b-miz 1-dir. Y olur kx plus 1 şəklində. Və x-ə 1 verəndə y-imiz 0 olub. Olacaq k plus 1 bərabərdir 0. K-mız da bərabər olur mənfi 1-ə. Deməli bizim y funksiyamız mənfi x plus 1 şəklindədir. Bunun ibtidai funksiyasını, yəni integralını tapsaq mənfi x plus 1 dx. Mənfi x funksiyasının ibtidai funksiyası olacaq mənfi x kvadratı bölünsün 2. Birin də ibtidai funksiyası x-dir, plus c. Cavabımız olur mənfi x kvadratı bölünsün 2, plus x bölünsün c, b variantı. Daha sonra baxaq, 23-cü sual aşağıdadır. Bu bərabərsizliyin tam həllər çoxluğundan təsadüfi seçilmiş bir ədədin mənfi ədəd olmaması hadisəsinin ehtimalını tapın. Bərabərsizimiz bu şəkildədir. X kvadrat üzərinə gəl 2x çıxılsın 15 bölünsün modulda x plus 5 kiçikdir bərabərdir 0-dır. Burada kəsin sürətinə baxsaq, bunu əvvəlcə həm sürəti, həm məxrəci sıfıra çevirən qiymətlər taparıq. Yəni x kvadrat plus 2x çıxılsın 15-i sıfıra çevirən qiymətlər buruqlara x plus 5, x minus 3 şəklində ayrılır. Mənfi 5 və 3-dür. Məxrəci də sıfıra çevirən qiymətimiz mənfi 5-dir. Ədəd oxunda qeyd eləsək, mənfi 5 ala bilməz bu, mənfi 5, 3 aralığı. 3-dən böyük bir qiymət 4 verəndə müsbət olur, 3-dən kiçik bir qiymət verəndə mənfi müsbət olur. Bizə 0-dan kiçikdə lazımdır deyənə olur 3 daxildir. Mənfi 5, 3 aralığı olacaqdır cavabımız. İndi bizə deyir ki, bu çoxluqdan təsadüfi seçilmiş bir ədədin mənfi ədəd olmaması hadisəsinin ehtimalını tapın. Bu aralıqda görən isə tam ədəd var. Mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1, 0, 1, 2 və 3-dür. Ümumi 4, 8 dənə tam ədədimiz var. Mənfi olması hadisəsinin əvvəlcə gələn ehtimalını tapaq. 4 dənədir, 8-ə 4. Olmaması ehtimalı da elə 8-ə 4 olacaq, yəni 2-də 1. Cavabımız olur burada 0,5, yəni 2-də 1. 24-cü suala baxaq. Xarici bucağı 360 dərəcə olan düzgün çoxbucaqlının neçə diaqonalı var? Əvvəlcə bu düzgün çoxbucaqlının tərəflərinin sayını tapaq. Xarici bucaqların cəmi bilir ki, 360 dərəcəyə bərabər olur. 360-ı böləndə 36-ya olur 10. Deməli, bu çoxbucaqlımız 10 bucaqlı imiş. Və məndən neçə diaqonal olduğu soruşur. Diaqonalın sayını tapmaq üsulda n vurulsun n-3 bölünsün 2 düsturundan hesablanır. Olur 10 vurulsun 7 bölünsün 2. Cavabımız olur 35 dənə diaqonal. 25-ci suala baxaq. 25-ci sualda x bərabərdir loqaritm 4 əsasdan 28, x bərabərdir loqaritm 4 əsasdan 28, y də bərabərdir loqaritm 3 əsasdan 38. Mənə də yazıb ki, modulda x çıxılsın y çıxılsın modulda x çıxılsın 3 üzərinə gəl modulda 5 çıxılsın y ifadəsinin qiymətini tapın. Əvvəlcə mən x ilə y-i müqayisə eləməliyəm. Bu təxminən 4-ün kvadratı 4-ün kubu artı keçir, 2 tam neçəsə eləyir. Amma bunun təxmini qiyməti isə 3-ün 3 üstü 4 olur. 3 üstü 4 daha doğrusu yox, 3 tam neçəsə. Ona görə x çıxılsın y fərqi mənfi olacağına görə mən bunun moduldan y çıxılsın x şəklində çıxaracam, çıxılsın. İkinci modulda isə x-imiz 3-dən kiçikdir, yəni bu da moduldan əks işarə ilə, yəni 3 çıxılsın x kimi çıxacaq. Üzərinə gəl, sonuncu modul isə müsbət olduğuna görə olduğu kimi çıxacaq. Və mən burada mötərizələri açanda y çıxılsın x çıxılsın 3 plus x, üzərinə gəl 5 çıxılsın y şəklində bir ifadə alıram. Mənfi x ilə müsbət x-lər gedir, y-lər də gedir, cavabımız olur 2. 25-ci sualda cavabımız olur burada 2. Daha sonra 26-cı suala baxaq. B parametrinin hansı qiymətində bu tənliyin köklərinin kvadratları cəmi ən kiçik olar? Yəni x1-in kvadratı plus x2-nin kvadratı. Mən bunu x1 plus x2-nin kvadratı çıxılsın 2x1, x2 şəklində yazaram. Və x1 plus x2 cəmi 2b çıxılsın 3-dür Viet teoreminə görə çıxılsın kökləri hasili də mənfi 2b-yə bərabərdir.
Bu da bərabər olacaq 4b kvadrat çıxılsın 12b, üzərinə gəl 9, üstünə gəl 4b. Bərabər olur 4b kvadrat çıxılsın 8b plus 9. B parametrin hansı qiymətini soruşuna görə mənfi b bölünsün 2 adı üstünə hesablayarıq ki, 8 bölünsün 8 cavabımız olur 1. Deməli, B parametrin bir qiymətində bu tənliyin köklərinin kvadratları cəmi ən kiçik qiyməti alacaqdır. 27-ci sualda ki, uyğunluğu müəyyən edin. Burada alfa bucağı buranı bizə 80 dərəcə verib. Deməli, bura 50 dərəcədir. Çünki qaydaya əsasən bunun cəmi 80 dərəcəyə bərabər olmalıdır. Alfa bucağı da bərabər olur neçəyə? 130 dərəcəyə. Sonra beta bucağı da burada 30 ilə qarşılıqdır deyənə burada olur 30 dərəcə. Ona görə alfa ilə betanın cəmi 160 dərəcə olur. 1-ə gedir B. Daha sonra alfa ilə betanın fərqi 100 olan var, yoxdur. Alfamız 130-dur, C də gedir 1-ə. İkinci varianta baxsaq, bura 70 dərəcədirsə, bura 110 dərəcə olacaq. 50-nin qonşusu. 50-nin qonşusu neçə olur? 130 dərəcədə bura olur. Burada olur neçə? Alfada olur 120 dərəcə. 2-yə gedir Y. Deməli, B, C və Y variantları gedir. Daha sonra bizə qaldı 3-cü variant. Bunu da belə uzatsaq biz, 60 dərəcədirsə burada 60 dərəcə olacaq. 100, burada olur 100 dərəcə. Alfamız 100 dərəcədir, A da buna gedir. Betamız da 120 dərəcədir. Alfa ilə betanın cəmi 220. D variantı da buna gedir.